Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Bugün Beynəlxalq Ana Dil Günüdür və dünyanın müxtəlif ölkələrində bu günü Ana Dil Günü kimi qeyd edən xalqlar, millətlər var. Biz də fürsətdən istifadə edib, verilişimizin əvvəlində özəlliklə Güney Azərbaycanda öz ana dilindən məhrum olan soydaşlarımızı, əziz balalarımızı, bugün ana dilində təhsil imkanından məhrum edilən övladlarımızı təbrik edirik və ümid edirik ki, bizim də bu çağırışlarımız bir zaman Güney Azərbaycanda ana dilində məktəblərimizi 1945-ci ildə Azərbaycan Demokrat Hökumətinin, Azərbaycan Milli Hökumətinin bir ildə qoyduğu həmin məktəblərin bərpa olunması ilə nəticələnəcək və bugünkü verilişimizi məhz ana dilinə həsr eləmişik. Ana dili insanların həyatında, millətlərin həyatında nə qədər önəmlidir? Ana dilində millətləşmədə ana dilinin önəmi və nəyə görə məhz bəzi imperiyalar öz siyasətlərində digər xalqların, millətlərin ana dilinə qarşı bu qədər acımasız olurlar, bu qədər amansız olurlar. Bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü bugünkü verilişimizdə Azərbaycan Respublikası Milli Elmlər Akademiyasının Dilçin İnstitutunun elmi işçisi, filologiya üzrə fəlsəfə doktoru Cahid İsmailoğlunu bugünkü verilişimizə dəvət etmişik. Cahid bəy, xoş gəldiniz. Xoş gördük. Təşəkkür edirəm ki, bu cür mühüm taleyə yüklü bir məsələyə vaxt ayırmışsınız və əsasən də elə bu gündə, 21 fevral günündə, ana dili günü kimi qeyd elədiyimiz bu gündə vaxt ayırmışsınız, diqqət mərkəzinə çəkmişsiniz. Mühüm bir məsələdir. Mən fikirləşirəm ki, biz ana dili günü haqqında ancaq elə bu gündə düşünməməliyik. Biz hər bir gün bu haqda düşünməliyik, fikirləşməliyik və bütün problemlərimizi dilin ətrafında olan problemlərə ciddi yanaşmalıyıq. Nəyə görə? Çünki belə bir söz var, siz də buna toxundunuz bu məsələyə. Dil və milli kimlik. Bilirik ki, dil milli kimliyin əsas göstəricisidir. Və tarixin bütün mərhələlərində biz izləsək görərik ki, tarixdən oxuyub görərik ki, bizim xalqımızın taleyi ilə dilimizin taleyi hər zaman paralel şəkildə gedib tarixi proseslərdə. Xalqımızın başına hansı fəlakətlər gəlib, eyni zamanda paralel şəkildə dilimizin də başına gəlib, gətirilib. Buna görə biz xalqımızı nə qədər düşündürüksə, bir o qədər də dilimiz haqqında düşünməliyik. Bir çox məqamlarda dilimiz haqqında biz çox da düşünmürük, biraz ciddi yanaşmırıq bu məsələlərə. Məsələn, xalqımızın, gənclərimizin arasında əgər müəyyən bir təbəqə öz dilində, öz ana dilində danışmırsa və yaxud da öz ana dilinə dırnaq arası münasibət göstərirsə, buna biganə yanaşırıq, deyirik, dildir, danışmır, öyrənər, bilər. Amma bu belə deyil. Bu cür düşünənlər tarixdən xəbərsiz olan insanlardır. Ona görə dilimizin taleyi birbaşa olaraq xalqımızın taleyi ilə sıx bağlıdır. Bunu necə sübuta yetirə bilərik biz? Bir çox adını çəkdiyiniz tarixdə olan imperiyalar hər zaman xalqa qarşı təzyiqlərə dildən başlayıblar. Bunlar bu imperiyaların siyasəti çox belə kəskin siyasətidir, iti siyasətidir. Onlar bilirdilər hardan vurmaq lazımdır. Ona görə xalqa təsir eləmək üçün, xalqı boyunduruq altına salmaq üçün, xalqı öz haqlarını, hüquqlarını tələb eləməsinin qarşısını almaq üçün əsas hədəf vurduqları yer dil olurdu. Dilə inkişafına məhdudiyyətlər gətirilirdi. Bugünün özündə də həmin o acımasız imperiyaların əsas silahı, mübarizə üsulu bundan ibarətdir. Siz burada adını çəkdiniz Milli Hökumətin, Azərbaycan Milli Hökumətinin 45-46-cı illərdə bir il fəaliyyət göstərmiş. Təsadüfə baxın ki, eyni gündə yaranıb və eyni gündə süquta yetirilmiş bir hökumətin fəaliyyətindən danışdınız. Bu hökumətin tarixi açsaq, oxusaq görək ki, bu hökumət qurulduğu gündən başladığı islahatların əsasında dil islahatları başlayıb. Bilirsiniz, Təbriz Universiteti quruldu və türk dilində, ana dilində təhsil başlandı. Hətta deyək ki, torpaqların bölünməsi xalqın arasında bu milli hökumətdə, torpaqların bölünməsindən qabaq dil islahatlarına başlanırdı. Əsas biz fikirləşirik ki, çox vaxt birinci yemək içməkdir, birinci torpaqdakı becərmək, birinci iqtisadiyyat. Amma birinci başladıkları məsələ dil uğrunda oldu. Hətta deyək ki, o zaman Milli Hökumətin qurulmasında torpaqlar bilirsiniz ki, kəndlilərə paylanıldı. Bu
biz bunu xatirələrdən oxuyuruq, tarixi xatirələrdən oxuyuruq ki, bu xalq arasında normal qarşılandı. Amma ana dilində təhsil hüququ veriləndə xalqın o sevinç ruhu, o gürültüsü daha qüvvətli idi. Doğrudur. Bu onu göstərirdi ki, illər boyu o xalq həsrətində olduğu, yəni torpaq yemək içmək deyil idi, əsas həsrətində olduğu əslində, ana dil idi. O proseslərin sonucu olaraq siz qeyd etdiniz ki, eyni gündə yarandı, eyni gündə də süqut etdi. Bəli, 1946-cı ildə dekabr ayında artıq Pəhləvi rejiminin qoşunları, təbii ki, həm Moskvadan dəstək aldı, həm Vaşinqtondan, qərbdən dəstək aldı və general Şvarçkovla bərabər və milli hökuməti süquta uğradı. Amma biz keçən dekabr ayında elə bu məsələlərlə bağlı Avropanın bir sıra şəhərlərində, o cümlədən Stokholmda, Göteborgda da konfranslar keçirdik. 26 Azərin kitabların yandırılması. Mən nəyə görə bunu işarə edirəm? Birbaşa həmin o qoşunlar, Pəhləvi rejiminin qoşunları, milli hökuməti süquta uğradandan sonra insanlardan daha çox hədəflərində olan milli ana dilimizdə olan kitablar idi. Yəni, imperiyaları bu çox qorxudur. Bir faktı da deyim ki, burada deməli, siz bilirsiniz ki, o vaxtlar milli hərəkat, milli azadlıq hərəkatı, milli hökumətin qurulması birdən-birə baş verməmişdi. O bir təməl üzərində qurulmuşdu. Siz bilirsiniz ki, o təməlin qurulması nəyin sayəsində oldu? O zamanlar Vətən Yolu qəzeti var idi. Ana dilində mətbu orqanları var idi. İran rejimi, Fars rejimi onları hələ onların fərqində deyildi. O qədər onların o milli azadlıq hərəkatında qüvvətli rol olan malik olmaqlarını təsbit edə bilmirdilər. Ona görə milli azadlıq hərəkatının o milli hökumətin qurulması birdən-birə baş vermədi. Bu prosesi ana dilində nəşr olunan mətbu orqanları artıq o zəmini hazırlayırdılar, o təməli qoyurdular. Sonradan təbii ki, milli hökumətin qurulması bu təməl üzərində daha sağlam və daha çevik quruldu. Bəlkə də Fars rejimi bir daha əmin oldu ki, burada həmən o ana dilinin rolu onlara aydın oldu ki, bundan sonra artıq ana dilinə qarşı daha kəskin deyə çıxmağa başladılar. Mətbu orqanlarının hamısını bağladılar. Hətta ana dilində danışmaq da belə qadağan olundu. Sərt cəzalar tətbiq olundu. İnsanlar qətlə yetirildi. Bunlar hamısı necə deyərlər, birbaşa olaraq ana dili ilə bağlı. Gerçəkdən, bizə birbaşa mövzuya daxil olduq. Yəni, əsasən də biz beynəlxalq ana dili günü hər il qeyd edirik və bu studiyada soydaş proqram çərçivəsində hər il beynəlxalq ana dili günü ilə bağlı özəl proqramımız olur və bunu özümüzün borcumuz bilirik. Heç olmasa beynəlxalq ana dili günü ilə bağlı mesajlarımızı verək və dünyaya da bununla bağlı öz fikirlərimizi çatdıraq, öz düşüncələrimizi çatdıraq, öz problemlərimizin mahiyyətini çatdıraq. Bununla bağlı müxtəlif petisiyalar olur, müraciətlər olur və birbaşa mövzuya girdiyimizə görə deyirəm ki, əsas mövzu hər zaman Güney Azərbaycan olur. Çünki Güney Azərbaycan sayca Quzey Azərbaycandan sayı 4 dəfə çox olan, ərazisində sayı dəfələrlə çox olan bir bizim tarixi Azərbaycan coğrafiyasının bir hissəsidir və orada yaşayan soydaşlarımızın problemi bizim problemimizdir. Çünki milli haqq məsələsində sərhəd olmur. Necə ki, demokratiya məsələsində sərhəd olmur. Orada yaşayan soydaşlarımızın problemlərini zaman-zaman gündəmə gətirmişik. 2013-cü ildə İranda prezident seçkiləri öncəsi, hazır ki, prezident vəd vermişdi ki, ana dilində məktəblərin təsis olunması ilə bağlı, amma artıq prezidentlik müddəti sona çatmaq üzrədir. Bununla bağlı çox epizodik bir addımlar atılır. Məsələn, universitetlərdə ana dilimizdə olan kursların təşkili, bu onsuz da var idi, əvvəllər də var idi. Orta məktəb bazası olmasa, universitetlərdə bunda kim gəlib təhsil ala bilər? Yəni, biz siz üzrəm sözlü kəsirəm. Bu addım bizim ana dilinə hal-hazırda orada yaşayan Azərbaycanlılar arasında bir xarici dil kimi baxmaqdır. Yəni, bu xarici dili universitetdə, hər hansı bir departament və ya da kafedra səviyyəsində nümayiş elətdirmək, tədris eləmək mümkün. Bu, orada xarici dil deyil ki, bizim öz ana dilidir, orada yaşayan Azərbaycanlıların, soydaşların ana dilidir. Bir də biz ana dili günündən danışırıq. Bunun da qısa bir tarixçəsi var. Əslində, bir çox məqamlarda bəzi günlər xoş niyyətdən doğur, xoş əhval ruhiyyədən doğur, amma ana dilin məhfumunun taleyinə sanki qara yazılmış bu faciədən doğan bir gündür ki, bilir ki, bu günün özü də öz ana dil uğrunda mübarizə aparan gənclərin Bangladeşdə və qətli edilməsi gününü tarix olaraq qeyd olunur. Bunu paralel şəkildə müqayisə eləsək, bizim
öz ana dilimizin taleyində də bu cür məsələlər var. Yəni bizim də özümüzün bir çox tarixin bir çox məqamlarında, bir çox tarixlərində ana dili günlərimiz var. Doğrudur. Biz bunu öyrənməliyik, bilməliyik. Çünki bizim o ana dilimizin başına hansı ki o beynəlxalq ana dili günü kimi qeyd olunan bir məsələ bizim öz ana dilimizin taleyində tez-tez rast gəlinir. Əsasən də bu cənubdakı soydaşlarımızın ana dili uğrunda mübarizəsi mərhələlərində bir çox tarixi məqamlarda doğrudur. Bu cür faciələr bizim tariximizdə mövcud. Səməd Behrəngi olayını hər zaman xatırlayırıq. Bəli. Səməd özü də öz ana dilinin keşiyində durduğu üçün Araz sularında qərq oldu. Bugünə qədər də o müəmmalı qalıb, amma təbii ki, onun Səməddən sonra da onlarla Səmədlər sulara qərq oldular, dar ağaclarına asıldılar, zülmə məruz qaldılar. Amma biz bir daha təkrar eləmək istəyirəm ki, 26 Azər millətimizə qarşı mədəni soyqırım, ki, yəni etnosid hadisəsi dünyada analoq olmayan bir haldır. Yəni bu il, yəni 2016-cı ildə onun 70 illiyini biz qeyd etdik, böyük ürək ağrısı ilə qeyd etdik. Çox təəssüflər olsun ki, dünya hələ də bu məsələyə öz layiqli qiymətini verməyib. Biraz da yəni bu güneydəki məsələlərlə bağlı söhbətimizə qayıdacağıq, yəqin ki, söhbətimiz əsnasında, görüşümüz əsnasında. Biraz da quzeyin problemlərindən danışaq. Bugün hər halda biz bütövlük düşüncəsində sahib olan insanlar güneydəki problemləri deyərkən, onlar da haqlı olaraq deyirlər ki, quzeydə də problemlər var. Bugün Bakının küçələrində də ana dilində danışmaq özünə ar bilən insanlarımız az deyil və çox təəssüflər olsun ki, son 2-10 illikdə bu tendensiya daha da çoxalıb. Əslində buna biraz da qlobal baxanda görürük ki, bizim dilimizin adı belə doğru təsbit olunmayıb ana qanunumuzda, əsas qanunumuzda. Bütün bunlar barəsində bir filoloq alim kimi sizin fikrinizi öyrənmək maraqlı olar. Bilirsiniz, dilə dövlət qayğısı biz tariximizin bütün mərhələlərində hiss eləmişik. Ta ki, bir də dilin dil olması üçün ona mütləq milli dil formalaşması üçün ona mütləq dövlət səviyyəsində dövlət dili olması vacibdir. Biz tarixdən bilirik ki, bəli, Şah İsmayıl Xətainin zamanında bizim dil milli kimlik qazandı. Çünki dövlət dili oldu. Eyni zamanda gəldik Cumhuriyyət dönəmində bizim dövlət dilimiz türk dili kimi təsbit olundu. Sonra müstəqilliyimizi əldə elədik və indi hal-hazırda müstəqil yaşadığımız dövlətdə də dövlət dilimiz Azərbaycan dilidir. Bu mənada bizim dilimiz həm dövlət səviyyəsində bir dil kimi inkişaf edib, eyni zamanda ədəbi dilimizin formalaşması prosesində də dilimiz həm qrammatik cəhətdən, həm lüğət tərkibi bunda, bu inkişaf prosesi də paralel şəkildə gedib. Bu mənada dilimiz yad təsirlərə qarşı bir immunitet də qazanıb. Siz bilirsiniz ki, dilimiz ərəb, fars kimi güclü dillərin təsirinə məruz qalıb və bu sınaqdan da bizim dilimiz üzü ağ çıxıb. Və bu mənada dilimizin inkişaf prosesi, ədəbi dilimizin formalaşması prosesi hal-hazırda bir çox deməli çatışmazlıqlara baxmayaraq mühüm irəliləyişlər əldə eləyib. Əslində dili inkişaf elətdirən xalqdır, millətdir, ziyalılardır və paralel şəkildə dövlətdir. Əgər dilə dövlət qayğısı olmasa, dilin bir çox məqamlarda inkişafı dayanacaq. Müstəqil dövlətimizdə hal-hazırda dil uğrunda bir çox islahatlar həyata keçirilir. Qanunlar, qərarlar qüvvəyə minir. Biz bilirik ki, 2008-ci ildə Prezident İlham Əliyev böyük bir dövlət proqramı təsdiq elədi. Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsi və ölkədə dilçiliyin inkişafına dair böyük bir dövlət proqramıdır. Nə dərəcədə praktikada bu dövlət proqramında bu qanunlar mövcuddur. Qətnamələr, qanunlar, qərarlar, dövlət proqramları var. Amma biz bunların, bu qanunlarda tapşırılan vəzifələrin reallaşdırılmasında biraz geridə qalırıq. Biz indi 2008-ci ildə görək neçə il keçib, bu həmən o dövlət proqramını biz qarşıya qoysaq, görər ki, heç orada tapşırılan mühüm vəzifələrin heç bəlkə də 80% bəlkə artıq icra olunmur. Yəni qanunlarımızın icra mexanizmi bəlkə hazırlanmır, maraqlı deyirlər. Reallaşmır. Bunun da bir çox səbəbləri var. Çünki inzibati olaraq dillə bağlı müəyyən deməli dairələrdə qanun boşluqları var. Məsələn, siz dediniz ki, ədəbi dil normalarının pozulması. Məsələn, ədəbi dil normalarını pozan bir
deyək ki, quruma, bir müəssisəyə necə təsir imkanları mövcuddur? Bu qanunla təsir eləmək lazımdır, onu cərimə eləmək lazımdır və yaxud hər hansı yolla onu dildən düzgün istifadəyə dəvət eləmək lazımdır. Amma o qanunda boşluq mövcuddur ki, o cərməni tətbiq eləyən bir dövlət qurumu deyim, ya bir institut mu deyim, bu mövcud olmadığı üçün həmən deməli tapşırılan dövlət proqramında tapşırılan həmən vəzifə reallaşmır, real vəziyyət almır. Dilimizin adı ilə bağlı məsələyə də mən bir şey işarət etmək istəyirəm. Yəni biz hamımız, yəni yəqin ki bizim proqramı izləyən bizim izləyicilərimiz də bunu təsdiq eləyər ki, ən yüksək dövlət ərkanında olan məsələn nazirlər səviyyəsində belə dilimizlə bağlı böyük bir problemlərlə qarşı doğrudur, dilimizi yəni onlara qarşı bu sanksiyaların tətbiq olunması məncə real görünmür. Ona görə bunun daha qanunun icra mexanizmi ilə bağlı daha ciddi islahatlara ehtiyacı var. Bilirsiniz, bizim qanun bazamız mükəmməldir, mövcuddur. Onun reallaşmasında birinci əsas mən şərti görürəm ictimai qınaq. Yəni xalq, dil xalqın malıdır. Doğru, xalq, doğru. Xalq bunu irəl apara bilər. Paralel şəkildə amma dövlətin qayğısı da var, mövcuddur, olmalıdır. Xalqı da başlı başına buraxmaq olmaz, dili də xalqla tək bir yerə buraxmaq olmaz. İndi baxın, bugün bir məsələni mən deyəcəm. Azərbaycan dilinin hal-hazırda müasir dövrümüzdə inkişafına əngəl törədən amillər. Birinci növbədə rus dilində təhsildir. İndi baxın, biz ən çox şikayət edirik Azərbaycan dilində nəyə görə uşaq ədəbiyyatı inkişaf eləmir. Bunun əsasında dayanan amili mən araşdırmışam dil situasiyasını və bu qənaətə gəlmişam, bir çoxları da mənlə razılaşa bilər ki, bunun əsasında dayanan rus dilində təhsildir. Çünki bizim vətəndaşlar, xalq, cəmaat rus dilindəki, rus bölmələrində olan təhsilin keyfiyyətini üstün bilərək övladlarını bağçadan, belə deyək ki, dilini açan vaxtdan artıq rus dili bölmələrində. Bəli, bu ölkədə bu göndərilir və kütləvləşir. Uşaq artıq bilirsiniz ki, deyir ki, hansı dildə danışırsınızsa o xalqın mənsubusunuz. O xalqa xidmət edirsiniz. Uşaq artıq ruslaşır və rus təfəkkürünə malik olur. Gördünüz ki, milli kimlik artıq burada başqa istiqamətə, səhv istiqamətə gedir. Buna görə ilk növbədə mənim təkid verədiyim, yəni Azərbaycan dilinin müasir dövrdə inkişafını təmin eləmək üçün birinci amil rus bölmələrində ləğv eləmək deməyək, çünki bilirik ki, başqa xalqlar da, rus milləti də var ki, onlar da öz ana dilində təhsil almaq hüquqları var. Necəsə bir yol tapıb azərbaycanlıları deməli rus dilində təhsildən hansısa ana dilində təhsilə istiqamətləndirməyi tutmalıyıq. Biz rus dilli məktəblərin ləğv olmasının təbii ki tərəfdarı deyil, amma sən rus dili məktəblərinin inkişafına o qədər diqqət ayırırsan ki, ana dilimizdə olan məktəblərdəki durum göz qabağındadır. Doğrudur. 4 ildə ölkədə təhsil nazirliyində dəyişikliklər olub, amma məktəblərdə yenə də niyə o rus dilli məktəblərdə deyil, məhz Azərbaycan türkcəsində olan məktəblərdə, ana dilimizdə olan məktəblərdə olur o yaratmaz hallar, o neqativ hallar. Bax, bu gerçəkdən insanlarda o rus dilinə, rus mədəniyyətinə olan marağı artırır, sevgini artırır, simpatiyanı artırır. Bu, üzr istəyirəm, bu maraq olmalıdır, marağın olması yaxşı bir haldır. Bir də burada iki məqam var. Biz deyirik rus dilində təhsil, bir də çoxlar bunu qarışdırır, rus dilinin tədrisi kəlməsi ilə qarışdırır. Rus dilinin tədrisi ayrı bir məsələdir. Doğru, doğru. Mən həmişə demişəm ki, rus dilinin tədrisini biz mükəmməl şəkildə həyata keçirməliyik. Amma rus dilində biz öz övladımızı dil astığı gündən, əgər mayasını əcnəbi dildə qoyursa, tək rus dilinə aid deyil, indi fransız dilində məktəblər də var. Uşaqın mənəviyyatı fərqli artıq olacaq. Artıq uşaq başqa xalqın məhsul olur, başqa xalqın malı olur, başqa xalqın vətəndaşı olur, belə daha dəqiq desək. Buna görə biz hal-hazırda dilimizin inkişafı bundan asılıdır. Eyni zamanda ədəbiyyatımızın inkişafı da. Baxın, rus dilində təhsil almış əhaliyə baxsaq, görək ki, onların mütaliə qabiliyyəti daha çoxdur. Doğru. Amma Azərbaycan dilində təhsil alanların mütaliə qabiliyyəti zəifdir. Niyə belə olmalıdır? Bu şaxəli məsələdir. Bu, hər tərəfli yanaşmaq lazımdır bu məsələyə. Ədəbiyyatdır, dildir, təhsil sistemidir. Və bunlar hamısı paralel şəkildə həyata keçirilməlidir. Mən demirəm ki, tək biz rus dilinin bölmələrini ləğv eləməklə nəyəsə nail ola bilərik.
Xeyr, bunlar paralel şəkildə mən razıyam sizlə. Hər halda bu köklü problemdir. Bundan ötürü dövlət siyasəti gərəkir. Elədir, yəni, bu ciddi dövlətin bir iradəsi lazımdır bundan ötürü. Yəni, necə ki, biz 92-ci ildə dövlətin fərqli iradəsinin şahidi idik. 93-cü ildə fərqli iradə sərgilənirdi. Ondan sonraki dönəmdə fərqlidir. Bugün isə 90-lardan daha fərqli bir dönəmdə yaşayırıq. Bu gerçəkdən bir millət üçün bir fiyasko aparatı olur. Baxın, özür istəyirəm, bunu da deyim. Bizim qarşımızda iki səhnə var. Azərbaycanda bizim dövlətimiz, qanunumuz imkan verir ki, biz ana dilində təhsil alaq. Amma vətəndaş gedir uşağını, övladını rus dilində təhsil alaq. O da var. Amma baxın, biz Cənubi Azərbaycanda dil uğrunda mübarizə aparır, canından, qanından keçir, öz ana dilində deməli təhsilinə nail ola bilmir, ona vermirlər. Doğru. Biz iki böyük səhnə var, bir-birinə ziddiyyət təşkil edir. Biz dilimizin adı ilə bağlı bayaqları sözü kəstiməli, oradan davam edək. 5 dəqiqə vaxtımız qalıb verilişimizin sonunda. Mən istəyərdim ki, bu məsələnin də ciddiliyini sizdən eşidək. Dilimizin adı da, indi hal-hazırda bizim dilimizin adı Azərbaycan dilidir. Və 95-ci konstitusiyasından belə. 95-ci konstitusiyasından sonra bu cür təsbit olunur. Bu, siyasi bir qərardır. Siz bilirsiniz ki, Azərbaycanda bir çox multikultural bir cəmiyyəti və bir çox xalqlar mövcuddur. Və biz daim dəstəklədiyimiz, daim qürurla dediyimiz bir məsələ var ki, bu Azərbaycançılıq ideologiyasıdır. Bu haqda da biz çox şey bilmirik, bu məsələ haqqında çox şey bilmirik. Deməli, Azərbaycancılıq ideologiyasının əsas məqsədi nədir? Mən bunu belə əsaslandırıram. Azərbaycan ərazisində yaşayan bütün xalqlar sülh firavanlıq içərisində yaşasınlar. Bu xalqları indiki müxtəlif siyasi metodlarla birləşdirməyin əsas deməli, yolu da bu dilə respublikanın, dövlətin adının verilməsidir. Hansı ki, Azərbaycan dilidir ki, bu siyasi olaraq yerində verilmiş bir qərardır mənim düşüncəmə görə. Amma baxın, elmi ictimaiyyətdə. Biz elmi ictimaiyyətdə, elmi məclislərdə biz Azərbaycan dili demirik, biz Azərbaycan türkçəsi deyirik. Çünki Azərbaycan dili deməklə bu dilin türk mənşəli dil olduğu inkar edilmir heç bir hallarda. Bunu dövlət də deyir, alimlər də deyir, elm də deyir. Sadəcə olaraq bu siyasi bir qərardır ki, çünki bilirsinizmi, bir məfhumun formalaşması üçün bir nöqtə lazımdır. Türk dili də hansısa bir türk sözündən formalaşıb və indi bir xalqın, bir böyük bir toplumun dili hesab olunur. Hər halda, Türkiyədə Azərbaycan dövlət dili Türkiyə dili deyil. Türk dilidir. Bəli, Türk və biz də siyasi maraqlara görə öz dilimizdən imtina etməməliyik. Bu mənim şəxsi düşüncəm. Biz dilimizdən imtina etmirik. Yəni, sadəcə dövlət olaraq, səviyyəsində. Sadəcə olaraq mövcud vəziyyətə nəzərə alaraq, burada qloballaşma amili də nəzərə alınır. Mövcud vəziyyəti nəzərə alaraq dilin adını Azərbaycan dili qoymuş. Biz bu mərhələdən keçməliydik. Biz tarixin 95-ci ildə tarixin o prosesində bu mərhələdən keçməyə məcbur idik. Ona görə optimal variant, yenə də deyirəm, bunu tərəziyə qoyub düz və yanlış olduğunu demirik. Sadəcə o dövrün tələblərinə uyğun olaraq dilin adının Azərbaycan dili qoyulması siyasi bir addım oldu və yerində bir qərar oldu. Amma yenə deyirəm, bu dilin kökündən ayırmaq kimi bir məsələyə gətirib çıxartmır. İndi baxın, indi 2017-ci ildə biz elmi ictimaiyyətdə biz asanlıqla, tam sərbəst şəkildə dilimizi Azərbaycan türkçəsi adlandırırıq. Heç kim bundan qorxmur, çəkinmir və yaxud da heç kim demir ki, bu Azərbaycan dilidir və yaxud da türk dili deyil. Çox maraqlıdır ki, istər Güney Azərbaycanda, istər ki, Anadoluda, istər türk dünyasının ayrı-ayrı nöqtələrində. Təbii ki, Orta Asiyadakı durumu mən müqayisə etmək istəmirəm. Çünki Orta Asiya bizdən daha çox sovetlərdən o negativ nəsibini almış bir toplumdur. Amma bizim dilimiz, yəni bu dildə danışan insanların ortaq bir dili var türkçə. Bundan imtina etmək, siz dediyiniz kimi, siyasi maraqlar müstəvisində ola bilərdi. Yox, üzr istəyirəm, dildən imtina etmək deyil, dilin adından. Adından söz edir. Siz bilirsinizmi, bir məsələni də qeyd edək ki, bu adı biz düşmənlərimiz verib. Hətta Azərbaycan adını bizə düşmənlərimiz verib ki, biz öz kökümüzdən uzaqlaşaq. Amma tarix görsünüz, indi elə bir məqama gəlib ki, türk dünyasında yeni bir dövlət doğub. Azərbaycan dövləti doğub və inkişaf edir. Güneyli-quzeyli bir toplum olaraq bugün Azərbaycan dili məhfumuna qarşı etirazlarda, haqlı olaraq etirazlarda bundan irəli gəlir ki, 30-cu ilə qədər bu dil türkçə olub, millətin adı türk olub, indi Stalin dönəmindən sonra bu Azərbaycanlı və Azərbaycan kəlmələri və yenidən 95-ci ildə buna qayıtmaq. Təbii ki, zamanla mən inanıram ki,
gerçək, bu millət öz gerçək adına qayıdacaq. Çünki bayaq qeyd etdiniz, bu ölkədə müxtəlif xalqlar yaşayır. Amma millətin 90%-nin dilini o biri xalqların xətrinə dəyişib fərqli ad qoymaq, bu biraz həm Tanrıya xoş getməz, həm ədalət prinsiplərinə xoş getməz. Verilişimizin sonuna gəlib çatdıq. Bugün güneydəki dilimizin durumu ilə bağlı danışdıq. Quzeydəki problemlərimizdən danışdıq. Birinci kəlmə ilə sonda yəqin problemlərimizdə çoxdur. Biz problemlər çoxdur. Əsasən də ana dilimizlə bağlı problemlər çoxdur. Biz burada deməli ötəri yanaşdıq bir məsələlərə. Dediyimiz bəli tezis şəklində yanaşdıq. Bunların hər biri elə güney mövzusudur, dilin adı məsələsidir. Geniş bir proqramın mövzusudur. Ona görə biz çalışaq ki, əsas dilimizə diqqəti qayğını artıraq, dilimizə məsuliyyətli yanaşmağı artıraq, əsasən də gənclər arasında dilimizə məhəbbəti artıraq, dilimizə dırnaq arası yanaşmaq lazım deyil, ötəri yanaşmaq lazım deyil. Dil ciddi bir məfhumdur, dil bizim milli kimliyimizin göstəricisidir, dil bizim kimliyimizdir, bizim sübutumuzdur. Ona görə biz dilimizi öyrənək və öyrədək. Çox təşəkkür edirəm Cahid bəy. Gerçəkdən bugün Azərbaycanda bu qədər dil üçün imkanlar olduğu şəraitdə biz öz dilimizdən müəyyən mənada fərdlər şəklində, individual şəkildə imtina ediriksə, bu gerçəkdən bizim üçün üzücü aldı. Çünki məhz bu dilə görə bugün Güney Azərbaycanda, İranın zindanlarında 8 il, 10 il, 9 il həbs cəzasına məhkum olan soydaşlarımız var ki, bugün onları da təbrik edirik, fürsətdən istifadə edirik ki, onları da azadlıqda görmək ümidi ilə bugünkü verilişimizi sona çatdırırıq. Bir daha təşəkkür edirik. Təşəkkür edirəm. Əziz izləyicilər, Soydaş proqramının bugünkü buraxılışında qonağımız, filoloq alimimiz Cahid İsmailoğlu idi. Sağ olun, sağ ola qalın.